Kibel Parfüm, aviasiyasına qıdağız və Alşah Hatütünlərinin baş sponsorluğu ilə sürpriz serialı başladı. Sponsor Moby Home və Patricia Nail School. Evdə, yenə bu evdə, yenə bir yerdə yığışdıq biz. Gəldik, qonaq tək üstlük, uşaq tək sonda barışdıq biz. Biri satacaqdı, biri olacaqdı, sən olacaqdı, mənim olacaqdı. Sonunda bilməm kimə qalacaqdı, sürpriz dolu biri. Biri gələcəkdi, biri gedəcəkdi, gələnlər hər şey göz görəcəkdi. Bəs nə vaxta kimi davam edəcəkdi, sürpriz dolu biri, sürpriz dolu biri. Deməli, indi sən çıxırsan çölə, içəri müştəri gələcəm, mən başlayıram danışmağa, müştəri ətri vuran kimi girirsən içəri, deyirsən ki, bə, nə qəşəyə ətirdi. Güya məni tanımırsan da, yaxşı, tamam, çıx çölə, müştəri gəl, çıx. Xoş gəlmişsiniz Kibel Parfümə. İlk öncə onu qeyd edim ki, bizdə 50 mg ətirlər 14 manatdır, amma ikisini alsanız 28 manat yox, cəmi 24 manat ödəyəcəksiniz. Bir şey də əlavə edim ki, Kibel Parfümün bir çox rayonlarda filialları var, yəni oralara da baş seçə bilərsiniz. Buyurun. Mənə qalıcı ətir lazımdır. Onsuz da Kibel Parfümün ətirləri qalıcıdır. Məsəl üçün, siz bu ətiri vursanız, şəhərə çıxan kimi sizi kim görsə deyəcək, bəh, nə gözəl ətirdi, inanın mənə. Götürün bir dənə bunu, buyurun. Gözlə yığacam, gözlə. Bəh, nə gözəl ətri gəlir. Bu ətri deyəsən sizdən gəlir. Mən ətri vurmuşum axı. Dəli, siz ətir vurmamısınız, bu insan belə valeh olur. Görün, siz o ətri vursanız o neyniyə? Keçinəri. Ətrin yeridir. Ayıb olsun sən, Rəsul. Mən səni deyən kimi yaxşı tanımamışam. Tanımamışam nədir, nə qarmışam ki mən? Özün yaxşı bir sənə inəmsən. Sənə pul lazım idi, deyərdim, verərdik. Niyə götürüb antikvar bir şey satırsan dəyər dəyərməzinə? Simboli bu evdə yaşaya. Abi satmışam, zor eləmişam, bu mənim öz işimdir. Alaram, sataram, bunu heç kimə dəxli yoxdur, bu bir. İkinci ki, siz hardan bildiniz? Hardan bildik? Hə, da hardan bildik. Arsız arsız da danışırsan, puh, 100% satmışsan, çıx get bu evdən, gözüm səni görməz. Gezmə. Səndən pərdəni aradan götürmək istəmirəm. Amma sənə bir cək əlməm var. 5 kuşunu da yığ. Bas bayra. Bas bayra nədir ya? A, mən cinayətkaram, mən oğruyam. Problem yoxdur, gedərəm bu evdə, problem yoxdur. Şər atırsız, eyb yox. Durur, dur, getdik. Getmirəm mən içirə. A, nə tər yan getmirəm? Boşanırıq. Hə, bu dərəcədə. Elə eləmə, polis çağırım bura. Polis nədir? Boşanmaq nədir? Ay, yaxşı, eyb yox, boşanarıq. Amma gedək evə sonra boşanarıq. O kinolarda olur, gedirlər şeyə, vəhşil yanınıza da deyirlər, boşanırsınız, o deyir, hə, bu deyir, yox. Elə boşanarıq da, qalını şəşir, dur gedək evə verirəm, dur gedək, dur. Şamil, bir nəfər edin, ki çıxsın, getsin. Hə, xalam qızı deyir. Sən sakitdir, hə, mağınız. Yaxşı, gəlmirsən ki? Gəlmirsən ki? Yox. Yaxşı, mən gedirəm. Yaxşı, yox. Hətta demək olar ki, bir dəfəlik gedirəm. Bilmək olmaz, bir də gördünüz, qayıtmadım. Deməli, ailə isə mənim getməyimə baxır sizə. Bax, hətta deyərdim ki, doyunca baxın. Çünki o baxışlar bir zaman məni qaytarmaq üçün bu yollara çox baxacaq. Məni ləkələdiniz,
heç vaxt yadımdan çıxmaz. Kasıb bir ailədə doğuldum. Pulumuz yox idi. Xoşbəxtçiliyimiz yox idi. Pulu, xoşbəxtçiliyi, sevgini, ailə saadətini həmişə kinolarda görürdüm, nağıllarda eşidirdim. Çox. Yadımdan çıxmaz bir dəfə. 5-ci sinifdə oxuyurdum. Məhlədə bütün uşaqların hesab edi var idi. Ora sürürdülər, bura sürürdülər, oynayırdılar. Mənim yoxum idi. Atam da çox kasıb idi, mənə ala bilmirdi onu. Bir gün gəldim atama, dedim ki, ata, mən də istəyirəm digər uşaqlar kimi hesab edim olsun. Sürüm, oynayım, ora gedim, bura gedim. Nənəmə ətir olsun. Əlimdə qaldı, bunu necə düzəltmiş. Nənəmə ətir almışam, bir ətirləri almışam nənəmə. Qaçaz, nə törsən, nənə. Hoş gəlmişsən, ayoğlu. Bir ətir almışam sənə, vur geçsin. Həmişə sən gələsən. Məndən olsa, mən hər gün gələrim. Prosto Şamil. Bir iki dənə iş tapşırıb da, onları görür. Mən danışacaq, bunları gəl, gedə bir çay. Gedə bir çaydan zaddan içək. Boğazım quruyub idi. Deyirəm, Ayezna, nə qədər pis, əclaf adam olsan da, elə danışdın ki, elə kövrəldim, elə say azım gəldi ki, ay. Sağ ol, ay, bəhli. Mən indi görürəm ki, elə doğrudan da mənim bu evdə bir dənə istəyən sən imişsin. Amma mən bir şey maraqlı qanam verəm, bu Veysəbətin axır nə oldu, ay? Sən öl, bəhməz, bu saat sənin əlindəki bu qoz ağacından olan sazı pol ağacına çevir, təpənə elə qoyacam ki, məclis üstünə əsrəf qalasın, ha? Məni burada dolama, yaxşı? Ya. Da bizi girmə! Nənə, deyirəm ki, Rəsulan çox pis danışdım, gərən elə danışmazdım. Nə bilirsən, indi haradadır, harada qalacaq, nə yiyəcək, nə içəcək, ürəyim ağrıyır. Ay, xala qızı, narahat olmayın, hər şeyin zamanı vaxtı var. Səncə o qayıdacaq? Qayıtmağımı bilmirəm, amma 2-3 ilə hala süzənmiş tapıb zəni verər qərə. Dişləmə ya, işittim mən, sənin beyniniz alın qaçmasın ha. Ağlı danış məndən. Çox üzr istəyirəm, bu sizin ailə məsələlərinizdir, öz problemləriniz, öz söz-söhbətləriniz. Mənim qarşılaşmaq ixtiyarım da yoxdur. Amma nətər olub bu söhbət? Mağla danışın, nə olamam? Qızım, fikir eləmə. Gedər, ağlı başına gələr, üzüyü qaytarar, bağışlayarıq. Nə, bağışlayacaqsa onu? Sənin xətrinə hər şeyi bağışlayarım. Ay, ayıbdır. Ay, sən uşaqsan. Sənin tayları Rusiyada işləyir, pul qazanır. Yarısını orada saxladığın Nataşa izdirir. Yarısını da göndər bura Bakı ailəsinə. Sən də gəlmə ailəsinə, mən boşanım. Ay, Temur, kim deyir, mən boşanıram. Mən boşanıb eləmirəm. Sən konkret boşanmaq fikri yoxdur. Yox, yox, sən özün bilirsən ki, mən sevib evlənmişəm da, düzdürmü? Mən niyə boşanım ki? Mən boşanmaram heç vaxt. Prosto Temur, biz sənin nədir? İndi bu boşanmaq söhbəti çıxıb ortaya. Bu, hər ay qardaşları Moskvadan pul göndərir axına, özüm deyirsən mənə. Bu, neçə vaxtı göndərmirlər, bankrot olur. Həvə, bu hadisə də məni bu sevcidən soyulur da, eləmək, başa düşsən. İndi bir ay, iki ay soyuram yavaş-yavaş. Amma yenə boşanmaq istəmərəm. Prost, da bunlar belə edirlərsə, yəni mən də razıyam, mən də boşanaram, problem yox. Vəli, sənə dedim də, ha, bax, gəl İmran kişinin qızını aldana, nəzakət. Yaşa gün gördən, ha. İmran kişi deymiş, anna, qarır o. Keçən öldü özünü açdı, 25-30 manata gör. Qərib adamsan, yəsən. Bir 25 manata görə özünü asıbsa, mən də onun qızını asaydım, sonra 10-15 manata görə özümü atmışdım dənizə zararı. Hər nəsə, yəsən, sən mənim xalam olursan, yəsən, mənim canımın isən. Sağ ol, Temur, sənə qadınanaram. Elə sözün açsa, hə? Elə ona görə gəldim. Baxma da, birdən boşanı verirəm. Qalaram çöldə. Bunun nəslimizdə də bir fərdi adam yoxdur ki, qapını açsın, gəl, Rəsul, gəl, qal bizdə. Sizən qarışıq, belə sıxmasın. Sözüm onda deyil. Hə, deyirəm, birdən qalaram çöldə, imkanım olmaz. Baxma da, bir biznes qurum özümə. Telefon alım satım, maşın zapsas da alım satım. Prosto hara vururam, çıxıram, görürəm ən azı əldə maya kimi 2-3 min pul lazımdır. Elə ona görə gəldim sənin ofisində, sən də maşallah gündə bir dənə ofis dəyişsən, bir dənə kiməsə qatıb eləyərsən, ha? Elə bilərsən, kiməsə qatıb, bura rahatdır deyə qanı görmüşəm, həmə? Hə, burada rahatçılıqdır. Hər qadar alaram, ay Temur, elə 2-3 min pul lazım, dedim sənə ağız açım. Biz xal oğluyuq, xal oğludan da o yana, bizim mamalarımız bacı deyil. Po. La, burada 3 min var, götür işlərini aşırt. Ay, Temur, götürürəm, götürürəm. Sən öl, deyirəm, atam həmişə deyirdi ki, bizim nəsildə fərqli adam yoxdur. Amma belə görürəm ki, elə yalan deyirmiş, başa düşürsən, o səhv deyirmiş. Götür, şübhəşir. O pulu sənə nə vaxta qaytar?
Axşam belə də nə 6-7 gətir qaytararsan, iş necə gətir? Rahat olma. Necə? 6-7 də nə? Və saat 4-dir? Və toxaloqluyuq yarım saat doyana çatdır, evi yoxdur. Hədi, təpənə... İş gətirərsən? Və təpənə dəyirsin sənin verdiyin pulə, 2-3 saat iş toyuq yumurtalamır, deyim gedim onun yumurtasını satın, mən 2-3 saat o 3000-lə nə iş görəcəm, hə? Sənə lazım da deyil, sənin pulu. Dədəm elə düz deymiş, bizim nəslimizdə fərri adam yoxdur. 3000-lə görə dədəm nətər səhv çıxartdı mı? Lazım deyil, amma vaxt gələcək, Teymur, işləsən məni. Vaxt gələcək, mən sənin ofisinə təpiklə girəcəm. Onu keçən ildə demişdim. Bak, keçən ildə təpik söhbətini deməmişdim. Lazım deyil, təpənə dəyilsin. Eşitsən məni, indən belə mənə zəng vurma, yaxşı? Ay, deyirəm, heç Rəsulun da gedəcəyinə inanmıyordum, o da getdi, ay. Ay, bura gələ. Ruku biri. Bura gələ. Sözünü dəmək. Eşitsən məni, Ali. Sən bir də bu evə. Nənəmə yaltaqlanıb gəlsən var, ha? Sənə ağzımdan çıxanı deyəcəm sifətim. Qaqa, niyə qışqırsan? Nağardım ki mən. Hələ tən nağar, nə sıfırtıq adamsan, hə sən? Bəlkə gəlib deyəsən bir yerdə qalıq, hə? Belə pis fikirdə öyle, götür qoy eləyim, sənə xəbər eləyəcəm. Sən nə sıfırtıq adamsan, hə? Niyə? Hə, biz eşsən, bir kravatda, bir kravatda. 8 nəfər bir yerdə yatırıq, hə, biz xəbərim var. Hamamda 2 nəfər bir yerdə çimirik, hə? Problemin odur. Həmən həftədə bir dəfə çimən adamım. Yəni, soyuq oldu, heç çimirəm. Yarım saat bundan qabaq o yezində dediyiz adam getmədi. Xalan qızına deyirsən, keçir sənin otağa. Sən nənə dux spalində mehribancasını yaşayırıq da, nə problem var ki? Hə, sən nə danışsın, hə? Bir gün sabah mən məşhur adam olacam, hə, şovinizdə. Özdə eşsən məni. Sonra adıma söz çıxardırlar ki, Alik ilə Şamil bir yerdə yatıblar. Yenə bir həyəcə olsaydı, nəsə fikirləşmək olardı. Keçmişin nə pis yadından çıxıb, hə, sənlə. Müdür bizi restorandan qovanda, Stalovo pişiyi kimi dalımızdan təbii vurma atmadı biz üçünə. Üstümüzə qazan Səhəb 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 parkında səhərə kimi səhər bir yerdə açmadı. Nətiz yadından çıxıb? Yazma gəlmir. Deyirəm də, pul qudurdu baxı, pul qudurduq bunu. Bu yazıqın nə vaxt pulu var? Olsa cəhənnəm, yox dələ belə eləyir. Sabah üçün şirkət gəlib 1 milyon verəndə bu evə, amma nə oqqalardan çıxacaq, bu. Onda mən də deyirəm ki, gəlin bu evdə qalın. Nənə oradan mənə pay versin. Bu mənə deyəndə ki, mən səni saymıram. Mən də deyim ki, saymırsan, heç sayma. Pulum var axı onda, mənim də pulum olacaq. Şabı, sən düz deyirsən, bu nə sırtıq adamdır. Koncert bazarı. Sən məni. Hə. Gəl, get bura. Amma burada qalmağı yaddan çıxar da. Eşdin? Eşdin məni? Hələlik yedirəm. Nənəyə də deyərsiz ki, Alikin bəzi şey çıxdı. Dəm işlərimi görüm eləyim, gələcəm. Get desəm xətrinə dəyər. Səhirləyirsən, abici. Gold! Saqqalın olsun. Gold! Nədə qalacağın olsun, ə sən nə? Bas, bayır, əl. Danışma arxamca. Yəni, siz bu stolu mənim təpəmdə qırıbsız deyilə bilməyin, o mən belə hörmətsiz adamam. Mənim yeri gəlsə, hörmətim də var, şəhərdə də salib seçilirəm. Moskvada da hörmətli qardaşlarım var, lazım gəlsə, yığaram bir kəlməmə tökülənlər bura. Yığ gəlsinlər. Yığım gəlsinlər, daha problem yoxdur. Problem var. Əslində, problem nədir? Yəni, elə cüzi problemdir. Elə bilir, mən bəyək bunu gələndə sizlə telefonla danışanda konturum qutardı. İnanmayacaqsınız, amma doğrudan da qutardı. Sizdə kontur varsa, verin, mən yığım, mənim o hörmətli qardaşlarım gəlsin, sizin payınızı versinlər. Sən işə çox danışdın, ha? Hanı maşın? Nə maşın? Hanı Firuz? Mənim dostu Firuz. Deyir, hani, Firuz, məni güldürürsünüz, həm də sıxılıram, he? Deməli, mən heç vaxtı dostumu satmaram, ha? Burada dəm deyim ki, Firuz oradadır, Firuz buradadır. Mən kişiyəm, mən heç vaxt satqınlıq eləmərəm, mənim kişi xislətim var. Başa düşdünüz? Firuz adı. Deməli, Firuz məni yığdı, dedi ki, görə, 86-cı ilin antikvar dolantısı var. Dedim, 1500 manata satıram. Elə bir mənə bir yaxın adam var idi uzaqdan. Bu, antikvar dolantı axtarırdı. Firuzə deyim ki, Firuz, sən onu 2500-ə sat. Yerdə qalan bu 1000 manatı da, bu 1500-ü verir aktörüz. Yerdə qalan 1000 manatı da, əvvəlki, atamalı kimi 500-500 bölərik. Yəni, mən ondan başqa, mən Firuzə heç nə deməmişəm, ha, yəni burada başqa söhbət də ola bilməz. Yəni, sizə yalan danışmayın. Heç nə. Nə olun, nə məsələdir ki? Sən o dostun Firuz, məndən başqa 3 nəfərə satıb maşını. 3 nəfərə maşın satıb, həmin maşını. Sizdən başqa. Görürsünüzmü? Problem yoxdur, yəni mən onunla danışaram, yəni bunun nə ziyanı var, nə xərci var, həll eləyərik. Amma mənə qaranlıq qalan bir məsələ oldu. Siz Firuzu, yəni haradan bildiniz ki, mənim dostumdur? Şəkilləri Instagramda görmüşəm Firuzu. Mən də Firuzun şəkilləri Instagramda. Yadıma düşdü, mən də bir iki şəkil paylaşıb. Çox üzr istəyirəm, söhbətdən haşiyyə çıxıram. Mən elədim ki, Instagramda neçə vaxtı spama düşmüşəm. Nə qədər şəkil paylaşıram, like gəlmir. Tutuzdura bilmirəm, nə eləmiş. O nədən olur o Instagram elə bir spama düşürəm? Bəlkə,
Sen şu sözden sözü fırlatırsan ha. Bana ne yiyoruz? Şunu dedim da yani. Şunuzu bilmiyorum ben. Bilmiyorum. Pardon o stop getireceğim onu. Tapım getirin. Şunuzu tam problem yoktu. Yani siz bu tepeme keçirdiğiniz stolu benim başımdan götürseniz ben söz veririm ki bir oğlan kimi, bir kişi kimi gelip için olmasa bir 5 dakika Firuz'u tapıp getireceğim. Olur mu? Olur. Götürün zahmet olmasa. Ay, ay. Çok sağ olun. Çok centilmensiz. Bəli. Gelip gelirim. Sürpriz dolu bir ev. Salam xanım. Salam. Rəsul bu evdə yaşayır. Demək olar ki bu evdə yaşayır. Nə olub ki? Zəhmət olmasa əclafa deyin ki. Ey ey ey. Əclaf dediyin adam mənim nəvəmin həyat yoldaşıdır. Çox üzr istəyirəm. Zəhmət olmasa şərəfsizə deyin ki. Mənə antikvar adı ilə satdığı maşını mənə əlavə 3 nəfərə satıb. Mən Firuz Mirus tanımıram. Gətsin mənim pullarımı qaytarsın. Eşitdiniz? Yaxşı, yaxşı. Yaxşı gedə bilərsiz. Aynı nə? Nənə, bu stolumu ver. Üzüyünü tapdım. Antikvar üzüyünü tapdım. Ay, sağ ol mənim balım. Bu nənəmin yadigarı idi. Ay, sən üzün deyil bu. Mənim üzüyümdür. Haradan tapdın? Divanın altına düşmüşdü. Ay, sağ ol mənim balım. Nənə, görürsən, yoxmuş Rəsulun günahı. Hə, mən də yazıq. Yaxşı ki, dedin ay Şamil. Yoxsa ömrü boyu Rəsulu günahlandıracaqdım. Can bala, günah götürüldü heç olmasa üstümüzdən. Sağ ol. Sən demə Rəsul dedi, 2500 antikvar şey, maşınıymış. Haa, onlar, onlar. Get Rəsulun zəngir. Adam, mən də onun günahına girdim. Nə qədər pis özür dilim. Mən ona boşana qeyil. Yox, elə şey eləmə. Mən kim ona zəng eləyim? Yaxşı, deyim, evə gəlsin. Elə qızım, get. Sürpriz dolu bir ev. Boşanamazlar. Mənə də başa düşdü. Tam istəmən, nə olar? Oğlum, mən də bir böyük kimi xətrimə dəydim. Şeytanə lənət. Xanım, bir gün sənsiz olmasın. Yezna. Ayız. Üzür say. Sən çıxa-çıxda o dedim əsa, bas bayra. Yəni onu pis mənada demədim, o yaxşı mənada dedim. Bas bayramın yaxşı mənası olur. Siz heç görürsünüz ki, toyda bayramda desinlər ki, İlqar müəllim xoş gəlmişsiniz, zəhmət olmasa basın bayram. Ayrıq, əsas odur ki, üzr istədi də səndən. Hədən, əsas odur, səndən üzr istədi. Mən amma istəməyəcəm, ay üzr, mən sana üzr istəməli nə varmışam ki? Prost, bilsəm, yenə manəm var axıdır. Sən canın, mənim o vesabətin axı nə oldu? Ya, o vesabəti sən, mənim niyə azlaşdırırsan sən, ha? Vesabət yeridir. Neysə. Mehribancılıq yaradaq, həyatımıza davam eləyək. Rast ki, belə yığışmışıq, düzdürmü? Bəli. Əsas odur ki... Elə əsas odur ki, mən yenə buradayam, nənəmin yanındayam. Meyvələr dərib gətmişəm nənəmə. Nənə, ye. Nuş olsun, səni qadın alaram, nənə. Nusun əməni başda bizdən yaşayıram. Nənə, deyirəm ki, mən qohum əqrabıma sadiq adamam. Amma sənə görə, nəinki qohum əqrabım, özün nənəmi də silərəm. Yəni o dərəcədə çox istəyirəm də sənə. Mən də səni çox istəyirəm, mən bu. Hə, bizə də yer saxla. Niyə ki, qaqa? Giribsən, da nənənin həyatına konkret giribsən, bəlkə yeri yoxdur. Necə deyərlər, nənənin həyatına yer olmasa da mən nəyə üstələyəcəm. Amma hazırlaşıb gəlirik. Nənə, mən gedim. Bəzi keyfiyyətsiz adamlara görə mən girinci qalmışam. Gedim mən işlərimi görüm, nənə, sənin qadınam. Yenə gələcəm, baba, yenə gələcəm. Ged özünə fikir Hə, buna tapşır ki, buna evdir. Başa düşdüm, o vağzal dör istədiyi vaxt, gülür istədiyi vaxt çıxır. Sırf tanıdım, həmin. Mənim dostum, səndən artıq olmayacaq. Sənin dostum, gittik. Ay, Ezinə, başına dönərəm bağışda. Və deyirdin, o prodüser Rizad, o nə oldu? Həm... Qoruncun qırım. Cəbi çeç, cəbi çeç. Yaxşıdır, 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 yaxşıdır. Axşam ayağıma istəyirsə qoyarıq, ondan da düzələr, narahat olun. Baş Amir, sənin o keçən dəfə dediyin bas bayra sözünə görə mən əslində səni bütün efirlərə zafret qoyam. Ay, prosto ürəyim ağrıydı, belə bir sıxmasın istedadın var. Ona görə əlimdən gələni eləyəcəm ki, sən bu sənətdə qalağa gedəsən. Tak düşdü o. O gün sən dolan 500 manat alın. Mən də. Bir bıraq. Niyə? Ya canınaz zan necə, öz şal varmı satıb sana prodüser deyəliyən deyil ama o 500 manatı maviyyə mən onu müəyyən yerlərə xəstəyəcəm ki, belə bir sıxmasın, sən rast qutlu olasan da. Ver. Ver, cizlətmə, cizlətmə, ver. 100, 200, 300. 100, 200, 300. 500.
400, 100 də ver, 100 də ver, 100 də ver. Ayşe, bax sən indidən silmiş deyilsənsə, sən bu sənəti heç baxdamağa gedə bilməzsən. Kənat edirsən. Yox, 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 gözü toxunmaq lazımdır. İndi qulaq as. Mən gedirəm, mən sənə xəbər edəndə düşərsən aşağı, yaxşı? Hara? Ödətən yana ora gedim, bir-iki verilişlə danışım, səni indidən verilişlərə çıxardaq ki, rəsqutlu ol da, başa düşdün mü? Mənim mahnım yoxdur. Fanırı mı yoxdur? Yox. Heç yoxdur? Yox. Vabı pis oldu. Heç nə, canın sağ olsun ki, onu da belə eləyək. Danışın, sənə çıxardaq o bir-iki nərə bu ailə problemləri olan verilişlər var. Çıx orada onun ailəsini müzakirə elə, bunun ailəsini müzakirə elə. Əsas orada üzün tanısın da, başa düşdün. Nətə fikirdir? Yani sənin yaxşı fikirdə əsas üst tanınmaq da, cəmaat görsün ki, bu Şamil adında müğənni var. Gedin, mən danışım. Yox, hey, ayır izlə, başına dönərəm. Mən istəyirəm ki, mənim səsim tanınsın. Bu cür istedat batır gedir, bu səs bu. Səndən də yaxşı müğənnilər batıb gedir bu sənətdə. Bir dənə sənin batmanla show biznes tökəsdir, ola. Səbir ol da, narahat olma. Birinci elə verilişlərə çıxaq, eybi yox. Sonra daşı, başqa mahnılar falan, falan Ramazat hazırlayarıq. Çıxıb oxuyarsan da, burada nə var ki? Yaxşı mı qədər alın? Narahat ol, hey, gezdən səni partlatacaq. Məni? Hədi, sənətini də, ha, oxumağını. Davay, öpürəm. Mən gələndə düşərsən aşağı, yaxşı. Özünə yaxşı. Mən başa düşə bilmirəm, mən çayı işlədirəm, yoxsa abir işlədirəm. Ay, qardaş, çay satırsınız, qərd satırsınız. Qəlyan niyə sata bilmirsiniz? Baxın da, bu qıraqdakı abiyyətlərə gündə 200 dolar, 300 dolar qəlyan satırlar. Satarlar da məli. Onlar Türkiyə istehsalı tütün gətiriblər. 151 dənə çeşidi var. Adı nədir? Alşaham. Neçəyədir kilosu? 26 manat. Bizimkinin kilosu neçəyədir? 28 manat. Onda belə çıxır ki, bizimki daha keyfiyyətlidir. Da. Bizimki keyfiyyətli olsa bizdə var, da müştərilər. Sən nəyə gözləyirsən? Bir get alonu gətir baxaq da, bir get al gətir. Get, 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 həm, çox. Buyurun, mənim aldım gətirdiyim köynəyini də geyinir. Deyirəm, qəşər də, üstüsü də boldur. İndən belə alver babat gedər. Başqa nələr dəyişiklik eləməliyik? Müdür dəyişsəyir, lap yaxşı olardı. Müdür mütləq, müdür dəyişməlidir. Ay, müdür mənəm, yox. Sən orada? Mama ilə babanı istəyəm Fransa göndərmək. Travel-a baxıram, biletlər 800 manat, 900 manat. Ay, dur ya da bir hələ. Ay, texnologiyadan, sivilizasiyadan, nəsə də ondan uzaq olan adam. Mən sana kesən dəfə nə dedim ha? Demədim ki, bir bilet axtaranda gəl bir məsuliyyətdə. Mən sana dedim, bax, o aviasiyos nöqtə az var. Girirsən ora, belə zarafat görürük. Yüzdən çox dünya getdiyindən iş bildikləri var. Orada onlar yazıblar da, məsləhət görüblər ki, harda ucuz bilet var, nə bilim, harda əldə eləmək olar. Özəl, bu vaxtda girib baxmaq olur. Sənin o 800-900 manata tapdığın bilet bir də görünür, orada çıxdı 450 manata, 500 manata. Ay, nasıl çox sağ ol, mən biləyəm ki, sənin işin əlmanını da biləsin, sənin babamını. Dəyməz ürəyəm, sən yenə mamadan demə, da biz bunu eləm ki, 500 manata almışıq, oradan da 400 manata, eləmin bizim salarımız olsun. Ayıb olsun. Əziz dostlar, gördüyünüz kimi biz hal-hazırda Gəncə şəhərində yeni istifadəyə verilmiş Patrisiya Nail Akademiyasının açılışındayıq və bu mərkəzdə nələr var, onları Xana xanım sizə desin. Kuraman xanımın rəhbərliyi altında bu mərkəzdə dırnaq qaynağı var, tipsi qaynaq var, forma gel var, cırlaq var, pizikür var, manikür var, hər şey var burada, dırnağa hər şey. Hazırda biz Azərbaycanın ən böyük toptan və pərakəndə telefon aksesuarlarının satış mərkəzi olan Modihome mərkəzindəyik. Gördüyünüz bu mağazada bütün telefon aksesuarları orijinal və keyfiyyətlidir. Mobihome mağazalar şəbəkəsinin əsas mərkəzi 28 mayda yerləşən Mobihome mağazası sayılsa da, Yeni Yasamalda və 7-ci mikrorayonda filialları var. Və ən əsası bütün Mobihome mağazalar şəbəkəsində bütün filiallarında ayda cəmi 4 gün, hər həftənin bazar günü ay 11 AirPods-lar cəmi 13 manata. İndi saxlayır. Azərbaycan Respublikasının əməkdar artisti Şamil Vəliyev. Bir gün yenə geri dönsəm səni sevir. Getmiş, sən gəlsin.
Oy lan vursun, ara vursun. Gel bir de arkadan vur, utanma. Lan vursun lan, bir tepik vur. Getir sen. Götmüşsün dedi. Ha ben sen prodüserim ya. Bunlar bir ne doğrusu? Kudurdu önce. Kudurdu önce. Sana bakmıyorum sahnede sen milletin ravandasın. Seni burada çilli yarım ha. Korktum da tördüm. Açma. Bu şimdi ya ne oluyor? Gör tanıyı sen bunu. Tanıyı sen gör mü? Yok ben aldım. Sen öldürüm tanımadığım nömrələri götür kız sesinden danışmaktan bezmişəm. Ya hamıya borcum var ya. Ay izin, üzr istəyirəm. Sənin xəbərin olmadığın bir şey eləmişəm. Deməli, öz şəxsi Instagram səhifəmə Şamil Vəliyevi toya çağırmaq istəyirsinizsə, aşağıdakı prodüserin nömrəsi ilə əlaqə saxlamağınızı xahiş edirəm. Əgər kontrunuz yoxdursa, vız vata bilərsiniz, biz abrat dizsə geri dönək. Çatdırıb sana bu dizsə. Ona 100% koyun. Gözü götürüm. Alo? Bəli, Şamil Vəliyevin prodüseridir. Böyük toydur, kiçik toy. Böyük toy. Ayın neçəsi? Dekabrın 5-i. Çox üzr istəyirəm, bu dəqiqə toylar hamısı yan-yana düzülüb deyə qarışdırıram. Bir dənə mən kalendara baxım. Baxın gör, biz ayın 5-i boşuq. Boşuq. Bir səviyyəm olsun. Məlim, üzr istəyirəm, mən baxdım kalendara. Ayın 3-ü doluyuq. Ayın 4-ü doluyuq, ayın 6-ı da doluyuq. Bir dənə 5-i qismətə baxın. Proses səhər-səhər Şamil Vəliyev xaç məclisində yarım saatlik oxumalıdır. Hə, o toyuna kimi gəlib çatdırar, problem yoxdur. Toy 6-sıdır. Üzr istəyirəm, amma siz mənə çaşdırırsınız. Mən bir dənə kalendara baxın, deyirəm sizə. Görün, biz ayın 6-sı boşuq. 6-sı? Boşuq! Məlim, çox üzr istəyirəm, biz səhv baxmışıq. Gələn ilin ayın 6-sına, dekabrın 6-sına baxmışıq. Orada həmin vaxt oluyor, bu toylar part-apart düzülür. 2021-ə zakaz götürmüşük, inanırsınız, bəli. Siz mənə bir dənə WhatsApp-da adres atın, mən bəli, Şamil Vəliyevi götürüb gəlirəm ora. Oldu, məlim, çox sağ olun, minnətlər. Allah xoşbəxt eləsin, subaylarımız üçün olsun. Oldu məlim, çox sağ olun. Bir kiri də görürsən, telefonla danışıram. Qulaq, deməli, mən gedirəm. Şey edirəm. Bir dənə əyin baş. Nə? Qardaş var, onunla görüşüm, bu efir məsələsini zadə həll edeyim, gəlirəm, yaxşı mı? Bu məndən də geyim, hamısını beyin verim, sənə efirlərə yavaş-yavaş çıxardıq da. Yaxşı. Mən inanırsınız ki, Nərimanovu qarış-baqarış gəzmişəm. Və mənə nəhayət ki, dedilər, siz Bakıxanov filialına gəlmişsiniz. Bəli, yerimiz dəyişməyir. Mənim o dəfədən beynimdə bir şey qalıb, onu istəyirəm sizlərə deyim. Siz səhv eləmirəmsə, mənə 2 ətir, 28. Ətirimizin biri 14 manatdır, ikisini alanda 28 yox, 24 manat ödürsün. Bəli, yenə də deyirəm, o 4 manat sizin sözü yanılmayacaqsın. Ödüyün mənim. Xeyr, onun mənə heç bir adiyyatı yoxdur. Bu Kibel parfümün kampaniyasıdır. Nəcəsən. Bu dəfə gəlmək səbəbi mən özüm cürətmə istəyirəm. Aha, necə kömək edə bilərəm? Baxın da, Eylül xan. Subay oğlan, subay. Yəni, sizin zövqünüz də mənim üçün əlbəttə ki, önəmlidir. Kibel. İnanırsınız ki, mən hər dəfə, haradan bilirsiniz bunu bilmirəm, mən hər dəfə Kibel ətirlərini istifadə edirəm. Nə qədər olacaq xanım? Dərhal götür. Necə? 14 manat. 14 manat, 14. Valla, pul o qədər çoxdur ki, arada özümə deyirəm, biraz az işləyim. 10, 11, 12, 13, 14. Biraz skoçludur, amma skoçu da bahadır. O da subaydı. Təşəkkür edirəm xanım, məndən sözünüz. Heç nə, sağ olun. Sağ olun, salamat. Aaa! Bir şey yadımdan çıxdı. Siz də soruşmursunuz ki, nə ola bilər bu görən? Mən hələ də subayam. Bugün də subayam, sabah da subay olacam. Və mən yenə gələcəm.
Nə deyə, bir dənə sən qalmışdın əlimdə qalmayan. Düzəldim də bunu. Şami! Ay Şami! Hə! Əbi gəl çıx, gedək də bir toy yiyəsi bizi gözləyir axı. Hə, bəcə, yaxşı. Qərib adamsan, ibu hal. Şəfram? Hə? Mən 500 manat vermişəm, gev öz vəyimi baş alasan. Ay Şamirəm, savadsız-savadsız danışma da. Mən sənin nəyin sayılıram? Mənim? Yezinəm. Ə, bu yezinə evdədir. Bu yezinə söhbətini bağla. Sənətdə nəyin sayılıram hal-hazırda? Prodüser. Ay, sağ ol. Prodüser səndən yaxşı geyinməlidir ki, belə pis çıxmasın. Səni toya çağıran adam da desin ki, bunun prodüseri belə geyinirsə, deməli bunun özünə vışı markadır, başa düşdünmü? Ona görə səviyyəli olmaq lazımdır. Bəs mən? Sənin sözün açığı fikirləşməmişdim. Amma narahat olma da, indi sən nənədən 5 manat qopardarsan, gedib alarıq. Hələlik gedə bu toy danışaq, 5 manat alaq, oradan çıxıb yenə gedən işəyə, sən əyin başa alaq da eləşəncə, yaxşımı? Tüşkəbama getdik, gəl. Qapın da qulub əlimdə qalıyıb əyək. Sənə, sən də bizim bunları eləyəcəm əlimdə qalasın. Amma zarafatçı var olsa. Geç, basmayıra. Sözün düzü, mən Şamili tanımıram. Qızım dedi ki, İnstagramda belə bir müğənni var. Toyları çox gözəl, yüksək səviyyədə aparır. Mən də istəyirəm ki, gözümün ağı qarası, ürəyimin parası, bu başımın bəlası olan qızımı arzusunun yerində qoymayam. Gəlsin iştirak eləsin müğənni bizim toyda. Məlim, çox üzr istəyirəm. Çox gözəl seçim etmişsiniz. Ümumiyyətcə, yəni mən bu stol arxasında da, bu gözəl təbiətin qoynunda sizə söz verirəm ki, sizin o ürəyinizin parası, gözünüzün ağı qarası, başınızın bəlası olan qızınızın toyunu Şamil qardaşımız yüksək səviyyədə aparacaq. Heç narahat olmayın. Bunu başa düşdük. Yaxşı, bəs biz qiymətdə, məzənnədə sözləşməyə gedə biləcəyikmi? Qiymət deyəndə ki, yəni elə də bir böyük summa yoxdur ortada. Belə bir sıxmasın, qırağa 1000 manat deyirik. Amma yaxına, dosta, tanışa, özünü tanıyan insanlara, yəni bildiyimiz adamlara 400-500 manat edirik, problem yoxdur. Amma sizi tanımırıq deyə 1000 manat verərsiniz. 1000 manat elə biraz çox oldu axı. Yox, 1000 manat, üzr istəyirəm, mənim dildə çox görsənir. Amma o 1000 manat paketin qiymətidir. Nə paketi? Bir gözlədə, bir hövsələn olsun. Deməli, o 1000 manata nələr daxildir? Üzr istəyirəm, qızınızla kürəkəniniz saat neçədə evdən çıxır? Bəy gəlib qızı 5-də götürməlidir. Stop, stop, qəşək. 5-də götürür. 5-də götürəndə Şamil olur artıq sizin evdə. Azərbaycanda heç yerdə belə bir şey yoxdur. Maraqlıdır. Gözlədə, səviyyəl olsun da bir gözlə. Şamil başlayır saat 5-də sizin evdə mahnılar oxumağa. Bəli, şən nəğmələr, ifalar, gözəl mahnılar oxuyur, qonaqları feyziyam eləyir və saat 6-nın yarısı sizin qızınızla kürəkəniniz öz maşınına minən kimi. Yəqin ki, Şamil öz maşına minir. Yox, siz burdan səhv elədiniz. Şamil müğənnidir, Şamilin səviyyəsi var. Mən prodüser kimi onun səviyyəsini heç vaxt aşağı salmaram. Şamil avtomatik olaraq həmin vaxt minir metroya, basa-basa-basa-basa gəlir restorana. Metro nədir? Metroya niyə? Gözəl, müəllimlə söhbət edirəm. Ay, gözəl sualdır. Metroya niyə? Çünki həmin vaxt gözəl Bakı şəhərimizdə günü-gündən probkalar artdığına görə həmin 5-6 arasında o saat vaxtı probkalar çox olur. Məsuliyyət başqa şeydir. Bəli, məsuliyyət. Ona görə metroya minir ki, bəylə gəlindən qabaq restorana çatsın ki, onları orada qarşılasın. Aha, çatdıq restorana. Bəylə gəlin restorana daxil olarkən Şamil götürülür qudalar mahnısı, bibilər mahnısı, qonşular mahnısı, bacılar mahnısı, nə bilim, dayı qızı mahnısı, əmir qızı mahnısı, bibi qızı mahnısı, bütün ifaları oxuyur. Dizirəm hamısını. Hamısını bir dənə çox üzr istəyirəm, bunu indidən çatdırım sizə, xala qızı mahnısını oxum. Çünki Şamilin xalası qızından mən evliyəm deyə aramızda pərdə var. Hörmət, hörmət. Mən orada bəzi sözlər var, demişəm, yəni təpənəzərəm, o mahnını oxuma. Onları başa düşürəm, amma bu qızımın, bu tək balamın, ürəyimin parasının arzusunu mən gözümdə qoymaq istəmirəm, axı biz razılaşmaq istəyirəm. Üzr istəyirəm, müəllim. Yenə deyirsiniz ki, çoxdur. Bu 1000 manat, yenə deyirəm, dildə görsənir. Həm də mən axıra kimi qutarmamışam, bax sözümü. İmkan verin, mən bu paketə bir dənə nöqtə qoyum, bəlkə razılaşdınız. Deməli, bu 1000 manata nələr daxildir? Saat 12-də toy bitdikdən sonra Şamil düşür aşağı. Sizin qızınızla, üzr istəyirəm, kürəkəniniz öz maşınına minən kimi. Yəqin ki, onda Şamil də metroya minəcək.
Yox, müəllim, müəllim. Onda metro bağlı olur. Bəli. Həmin vaxt metro bağlı olur deyə Şamil də belə susmaz. Yenə deyirəm, səviyyəli müğənnidir. Mən heç vaxt onun bir prodüser kimi səviyyəsini yerə salmaram. Şamil elə restoranın qavağından razqom götürülür promosiyasını evə. Qaça qaça. Nə qaçma, qaçma. Göz bir səviyyən olsun da, müğənnisən, sən mega starsan, bir gözlər. Gəlir çatır evə. Qaça qaça gəlir, elə bir qızınızla, oğlunuzla qavaq gəlir çatır evə. Başlayır blokda gözəl mahnılar oxumağa. Bunluq neydi? Yaxşı, bəs mahnıları canlı oxuya da, yoxsa fonoqramla? Məllim, yenə deyirəm, siz artıq mənə bəlkə də başa düşmürsünüz. Təhqir eləyir mənə. Bəli, bəli. Bir müğənni ki, blokda fonoqram oxudu, onun səviyyəsi yoxdur. Bəli. Canlı. Müğənni ancaq canlı oxumalı. Canlı. Yaxşı, bəs mənim bu, gözümün ağı qarası. Üzr istəyirəm, müəllim. Siz hər dəfə deyirsiniz, gözümün ağı qarası, ürəyimin parası, bu vaxt gedir. Yəni, bizim də vaxtımız gedir. Elə bir dəfəlik qızım deyin, biz bilirik ki, söhbət sizin qızınızdan gedir. Hə, yəni razısınızsa problem yoxdur. Onda gəlin biz belə eləyək də. Mən gedim evə, bir qızınla oturum məsləhətləşim. İnanıram ki, biz ortaq bir məxrəcə gələcəyik. Təki, təki. Biz onunla razılaşaq, mən gəlim sizə behizi göndərim. Mütləq göndərəcəm, narahat olmayın. Beh, yəni indi beh yoxdur. Yox, mən axı onunla məsləhətləşməliyəm, bəzi nüanslarımız var. Hə, şeylə, o gözünüzün ağır arasında. Bəli, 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 bir qızım var. Hə, heç bir şey, gözləyək. Məncə biz gözləyək, problem yoxdur. Onda siz gedin, icazənizlə biz də çıxaq gedək. Hə, buyurun, xoşdur. Çox sağ olun. Xoşdur. Dəhtərəm. Bəs behi? Şamil, çıxıram da. Verəlik, behi. Çıxıram qasım, bura. Behi. Heç nə, görüşək, o da biz sizdən mütləq xəbər gözləyək. İnşallah, inşallah. Sağ olun. Sağ olun. Çayın pılını da verərsin, ona bey vermədiniz, bizdə yoxdur. Verərəm, nə olar. Şrek var. Ağlayın, güzel. Danışmaya mı?